İşidizilər İraqda məhkumlar üzərində bioloji silahı sıradan keçiriliblər. Al-Ərəbiyanın məlumatına görə bu barədə İşid terror təşkilatının törətdiyi cinayətləri araşdıran BMT-nin İstintaq Qrupunun hesabatında deyilir. Hesabatta həmçinin işi silahlarının Yezidlilərə qarşı cinayətlərinin müharibə cinayətləri və soyqırığına bərabər olduğu qeyd edilib. Qeyd edilən qrupun sənədində terror təşkilatının 2014-2016-cı illərdə dinc əhaliyə qarşı da kimyəvi silahdan istifadə etdiyi bildirilib.